Mən İsmailova Tamara Dumanlı Zəmingəçevir şəhər Nərman Nərmanov adına bir nömrəli tam orta məktəbin 7-6 şagirdiyəm. Mən bu gün sizə vətən uğrunda özünü sifər etmək, Abdullayev Kənan haqqında danışmaq. Abdullayev Kənan Mübariz oğlu 1990-cı il dekabrın 3-də Mingəçevir şəhərində anadan olub. 1997-ci ildə Səməd Vurğun adına 16 nömrəli tam orta məktəbin 1-ci sinifinə gedib. 2008-ci ildə həmin məktəbi bitirib. Elə həmin il Mingəçevir şəhər Politeknik İnstitutuna qəbul olub. 2012-ci ildə institutu bitirib. Həmin ildə də ordu sıralarına xidməti vəzifəsini yerinə yetirmək üçün əskərə gedib. Əskərlik vaxtı bitdikdən sonra imtihan verib leytinantlıq oxuyub. İşğalçı Ermənistan ordusu Tovuza hücum edəndə Kənan hərbi komissarlığa gedib adını könüllər siyahısına saldırıb. Sentyabrın 29-da könüllü olaraq vətən müharibəsinə yollanıb. Kənan hərbi xidmətdən gələndə artıq leytinant idi. Vətən müharibəsində də vəzifəsi leytinant bölüm komandiri olub. Talış uğrunda döyüşlərdə Ağdırıda qəhrəmanlıqla vuruşub. Kənan Nadagiz indiki su qovuşan istiqamətində döyüşlərdə şəhid olub. Şəhid olmasına ailəsinə oktyabrın 15-də xəbər veriblər. Allah şəhidlərə rəhmət eləsin, vətən sağ olsun.